Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Bugün sizlere bürclərin çətin vəziyyətdən necə çıxdığı haqda deyəcəyik. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Hoş izləmələr. Həyat hər zaman rəvan getmir. O, gözlənilməz sürprizlərlə doludur. Təbiidir ki, çıxılmaz vəziyyətə düşən hər kəs çıxış yolu axtarır. İnsan xarakteri məhz belə məqamlarda üzə çıxır, bəziləri ağlını işlədir, başqaları hiləgərliyə əl atır, digəri isə soyuqqanlılığını qorumağı bacarır, yerdə qalan da öz gücsüzlüyünü etiraf edib təslim olur. Əlbəttə ki, burada sizin hansı bürc altında doğulduğunuz böyük önəm daşıyır. Hər kəs çətinə düşəndə himayəsində olduğu zodiak işarəsinin xarakterinə uyğun davranır. Qoç bürcü. Qoçlar istənilən vəziyyətdən şərəflə çıxmağa vərdiş edib. O, çətinliklərin öhdəsindən müstəqil şəkildə gələ bildiyi üçün özü ilə fəxr edir. Bu bürc altında dünyaya gələnlər həyat yolunda qarşılaşdığı bütün maneələri səssiz-səmirsiz aradan qaldırır. Buğa bürcü. Buğa bürcündən olanların çiyinləri hər çətinliyə tab gətirir. Bu işarə altında dünyaya gələnlər çətinlikləri dəf etməyi sevir. Üstəlik, onlar uğurunun sirrini başqaları ilə, hətta yad adamlarla belə bölüşməyə hazırdır. Əkizlər bürcü. Problemlərin öhdəsindən tək başına gələ bilmir, çətinə düşən kimi başqalarından, xüsusilə qoç və buğa bürcü altında olan yaxınlarından yardım istəyirlər. Bu yardımın qarşılığında isə həmişə səxavətlə təşəkkür edirlər. Xərçəng bürcü. Bu bürc altında dünyaya gələnlər ağlayıb sızlayaraq və ya əzab çəkdiyini ətrafdakılara hiss etdirərək başqalarının onlara yardım etməsinə nail olur. Onlar öz gücünü ancaq yanında dadına çatacaq birinin olmadığını anlayanda arxalanırlar. Qız bürcü. Qızlar istənilən vəziyyətdən çıxmaq bacarığı ilə fərqlənir. İstənilən məsələləri həll edərək düzgün qərar qəbul edir və bununla qürur duyurlar. Şir bürcü. Şir problemini həll edənə qədər hamını bezdirib kömək istəyə bilər. Problemi uğurla həll etdikdən sonra isə bütün komplimentləri böyük məmnuniyyətlə öz ünvanına qəbul edir. Əsl xilaskar isə yaddaşında ömürlük xoş xatirə olaraq qalır. Tərəzi bürcü. Tərəzi qədər problemdən qorxan ikinci bürc yoxdur. Bu bürcün problemlərdən tez dilxor olan nümayəndələri çətin vəziyyəti bir az da özləri qəlizləşdirir. Dara düşəndə çox vaxt qoç və ya qızın onlara kömək etməsini gözləyir, lakin heç bir halda təslim olmurlar. Əqrəb bürcü. Əqrəbi nə iləsə təəccübləndirmək və ya incitmək çox çətindir. Laqeydlik və əminlik bu bürc altında doğulanlar üçün bütün problem və bəlalara qarşı ən güclü silahdır. Oxatan bürcü. Oxatan bütün məsələləri yumorla həll edir və bu, başqa bürcdən olanların da xoşuna gəlir. Oxatanlardan çox şey öyrənmək olar. Oğlaq bürcü. Oğlaqlar qarşılaşdığı problemlərə dırnaqarası baxmır, əksinə çox ciddi qəbul edirlər. Hər problemin öhdəsindən özü gəlir, buna baxmayaraq, əmin olmaq üçün insanların təmənnasız dəstəyindən yararlanmaq da istəyirlər. Dolça bürcü. Dolça bürcündən olanlar bütün həyatı əhəmiyyət kəsb edən qərarları görünməmiş ruh yüksəkliyi ilə qəbul edir. Daha sonra ağlı ilə öyünür, hamı da onunla razılaşır. Balıqlar. Problemlər balıqlar bürcü altında doğulanları yavaş-yavaş dəli edir. Utancaq balıq başqasından kömək istəməyə çəkinir. Kiməsə əl uzatmaq istəyirsinizsə, onu balıq bürcündən olanlar arasından seçin. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.